Salam dostlar. Demək, gəldik Zornanın düd dili yerə triklər demişkən, çünki sizə ən vacib olan bir şey deyəcəm. NeoBankla biz necə qızıl və gümüş alıb saxlaya bilərik. Çox sadə, çox asan. Yəni belə deyim də sizə də, bir var mağazadan falan gedib, hal-hazırda gümüşün dəyəri, məsələn qranına görə 1 manatsa, onu bizə 1.50-yə, 1.20-dən satırlar. Tütdü zərəkətlərəsin öz zəhmət haqqında qoyur, amma təmiz gümüşü siz ala bilərsiniz 1.20 və ya 1.30 falan da qramda. Tütd Azərbaycan heç çox satış yoxdur, amma Türkiyədə var da. Burada isə heç bir komissiya olmadan, yüksək komissiya olmadan, əlavə heç bir şey ödəmədən a, sadəcə 0.5% ödəməklə siz gümüş tələ bilərsiniz, qızıl dalıb saxlaya bilərsiniz. Deməli qızıl budur. Cepeder Gold Shares. Bu bizim qızılımızdır. Yəni burdan bunu alıb, gələcəkdə fikirləşsə qızıl dəyəri qalxacaq, bunu alıb saxlamaq olar. Sonra qiyməti artanda da satmaq olar. Gümüş isə, gümüş isə budur. Gümüş. Ay işarəsi silver trust. Bu isə gümüşdür gümüşünüz də indi hal-hazırda 1 böyük bir hissəsi oldu gümüşün. Daha üç hissəsini mənə 1 qram yox, burada qram yox, eben o çəkisinə qədərdir. Bir dənəsi on tam dəq bilmirəm. O 21 dollardır hal-hazırda. Yəni fikirləşsənsə bu qalxacaq. Buradan isə gümüşü yatırma bilərsiniz. Yəni bunu da daha dəqiq bilmək üçün siz əvvəlcə verdiyim proqrama da daxil olursunuz. TradingView və burdan baxırıq ki, gümüş və qızıl növbəti günlərdə, aylarda elədi, nə ediblər. Bu qızıldı qızılə baxa bilərik. Yəni görərik ki, illiyə baxanda qızıl, jey həqiqətən çox yüksəlib. Yəni qızılın düşmə ehtimalı var. Yəni burdan biraz qızıl almaq çətindir. Həm də etibarlı deyil məncə. Çünki qızılın qiyməti qalxıb. Yəni gözləmək lazımdır təxmini. 1600 dollara, yəni 1500 dollara hardasa 15-20 faiz dəyər itirsin. Yəni ola bilər ki, dursun çünki dollar hazırda qalxır. Gümüş isə, gümüş isə baxarıq, hərəkət necədir. Gümüş isə, bəli, qızılı gümüş hazırda düşməyə hazırlaşır və gümüşü biz ala bilərik bu il ərzində ta 18 dollardan, 18 və ya 20 dollar çatanda almaq olar. 18 20 dollardan yenidən qaytmalıdı 21 heç kitə olaraq. Orda yenidən satmaq olar. Yəni bu qrafikləri izləməklə biz qızıl və gümüşə də yatırım edə bilərik. Hal-hazırda isə gümüş düşmək istəyir. Ona görə də hərəkət hazırda bunu almasaq da olar. Yəni biraz gözləyə bilərik. Amma aylıq qrafika baxdıqda isə gümüş hal-hazırda yüksələndədir. Düz bir satış verir, amma satış bölgəsinin təmizləməyə gedir. Təxmini 1 doları kimi hərəkət edəcək. Ondan sonra isə 20 dollara kimi və ya xod 18 dollara kimi düşəcək. Məncə 18-16 dollar gümüşün alınması üçün əlavə verimli qiymət olacaq. Onu da təbii ki, necə alacağıq? 18 dollara düşəndə bura daxil olacağıq. Ev banka burdadakı keçirik sərmayələr bölməsindən, sərmayələri keçirik fondlara. Fondlarla da burada qızıl almaq istəyiriksə, bir ədəd qızıl almaq istəyirsə burdan seçirib alırıq bir ədəd gümüş almaq istəyirsə və ya 10 ədəd, 20 ədəd fərqi yoxdur, nə qədər almaq istəyirsə burdan seçirəy gümüşü, almaq düyməsini basırıq və alırıq. Mən də hazırda Hı. düşməyin gözlərim, düşən kimi alacağam. Aldığım şeylərdə bağlı paylaşımlar edəcəm.